bərpa yox, buna Evro təmir adı vermək olar. Bakıda hətta o vaxt 10 il, 15 il bundan əvvəl bax bunu düşünüblər. Yəni gəzərkən biz burada gərək belə deyim, dəbilqə falan geyinməliyik. Mən bir urbanist kimi böyük bir xoşbəxtlik hiss edirəm. Bayır şəhər yoxdursa, içəri şəhər də yoxdur. Bu şəhərin estetikliyi özünə qayıtmalıdır. Yaxşı nümunə, bu da sizə yəni ki, yaxşı nümunə. Dostlar salam. Arxada gördüyümüz bina Səadət Sarayıdır və bir çoxları, xüsusilə də Bakı sakinləri bax bu tarixi küçələrə, məhəllələrə gələrkən ilk növbədə deyirlər ki, nə gözəl Səadət Sarayımız var, nə gözəl bərpa olunub. Bu vloqda məhz biz yaxşı bərpa nümunələrdən danışacağıq. Bu gün daha çox mənim daimi qonağım Dilgəm İsmailov danışacaq. Çayırsalma üzrə memar. Nəyə görə soruşarsınız? Əgər Instagramda, Telegramda bizi izləyirsinizsə, yəqin ki məlumatınız var. Bu yaxınlarda bir kampaniya başlayıb ki, bax bu tarixi Bayır şəhər adlandırdığımız ərazilərin bərpasına dair, saxlanılmasına dair daha doğrusu bir petisiya başlanıldı və bu petisiyada insanlar istəyir, xahiş eləyir, tələb eləyir. Bu küçələri biz qoruyaq, bu tarixi mərkəzi qoruyaq və belə videolar sizə maraqlıdırsa mütləq kanala abunə olun, bildirişləri aktiv edin ki, yeni videolar gələn kimi ilk növbədə siz görəsiniz və lap tez görmək istəyirsinizsə bizim Patreon platformamıza qoşula bilərsiniz. Öz Telegram qrupumuz var, orada anonsları paylaşıram, göstərirəm, haran çəkirəm, necə çəkirəm. Və eyni zamanda kanalla əməkdaşlıq etmək istəyirsinizsə ekranda gördüyünüz e-maila yazın, birbaşa olaraq mənə yazırsınız və hər hansı bir maraqlı, insan ömrü layihəniz varsa mütləq sizinlə bax bu haqda, bax bu cəhətdən əməkdaşlıq eləyə bilərik və bir daha əlavə edeyim ki, bax bu petisiyanı imzalamaq istəyirsinizsə keçid olacaq. Təsvir bölməsində həmçinin ekranda siz də bir Bakı sakini kimi bir bizim vətəndaş olaraq bir pozisiyasını göstərə bilərsiniz ki, biz də istəyirik ki, Bakının tarixi mərkəzi, Bakının Bayır şəhər ərazisi qorunsun, sökülməsin və nəyə görə bu lazımdır? Məhz bu videoda biz bu haqda danışacağıq. Yaxın ərəşin biz başlayırıq. Ümumi olaraq bax bu hal-hazırda burada baş verənlər, bu kampaniyanın məqsədi, ümumiyyətlə dəqiq sökülürmü, sökülmürmü? Bilməyənlər, hələ ki bu kampaniya haqqında bilməyənlər, bax bu ərazilər haqqında bilməyənlər ümumi hansı məlumat verə bilərsən? Hələ də bizdə heç bir məlumat yoxdur. Çünki artıq biz səndən bir yerdə biz vlogu təxminən 6-7 aydan çox bir ilə yaxındır biz bu ərazilərin nömrələnməsi prosesi gedir. Bütün qurumlara məktublarımızı göndərmişik və onu bir daha qeyd edeyim ki, bilməyənlər üçün. Bu ərazilər Bakının yeni təsdiqlənmiş, biz baş plan haqqında çox danışmışıq, hətta podkastımız da olub bu mövzuda. Bakının baş planına görə, yeni baş planına görə, Bakı 2040 baş planına görə bu ərazilər Bakının xüsusi mühafizə zonası altındadır. 425 hektarlıq ərazi, hansı ki, içəri şəhərdən təxminən 20 dəfə böyük ərazilərdir. Bayır şəhər termini təəssüf ki, çox az tanınır, amma mən bu termini hər dəfə istifadə eləmək istəyirəm ki, insanlarımız tanısın. Bura Bakının Bayır şəhəridir. İlk öncə Bayır şəhər termini formalaşıb ki, daha sonra içəri şəhər termini formalaşıb. Çünki Bayır şəhər yoxdursa, içəri şəhər də yoxdur. Yəni bu, ona görə Bayır şəhər ərazisi adlandırdığımız, indi biz gəzdiyimiz elə Zərgər Palan küçəsi qarışıq, Təzəpir məhəlləsi adlandırdığımız ərazilər bir ilə yaxındır. Fasadları nömrələnib, yəni insanlarla buranın hələ də dəqiq məlumat yoxdur ki, söküntü, park olacaq. Mən bunu hələ də şayə adlandırmaq istəyirəm. Çünki təsdiqlənən yeni baş plana görə, baş plan da, yəni ki, prezidentin sərəncamı ilə baş nazirin təsdiqlədiyi Bakının baş planından, yeni baş plandan söhbət gedir. Bu ərazilər çox dəyərli ərazilərdir, memarlıq baxımından, tarixi baxımdan. İçəri şəhərdən sonra Bakının Bayır şəhəri Bakının ən tarixi, ən önəmli yerləridir bu gəzdiyimiz küçələr, məhəllələr. Bəli, bir çoxları bu ərazilərdə gəzərkən fikirləşir ki, bu binalar artıq yararsızdır, artıq daxmalar kimi qələmə verirlər. Bu qətiyyən belə deyil. Sadəcə bu binalarda bəli, vizual kirliliyi var, fasadların üzərində kommunikasiya xətləri, artırmalar var. Bəli, biz bunu da demirik ki, bu binalar olduğu kimi qalsın. Əlbəttə, yeni baş plana yenə də istinad edərək qeyd edim ki, orada konkret olaraq yazılır. Bu küçələrin piyadalaşdırılması haqqında, bu küçələrin regenerasiyası haqqında, yəni bu küçələrdə ciddi belə deyək, regenerasiya işləri görülməlidir, müsabiqələr keçirilməlidir. Binaların fasadından həmin o
qaz boruları, kondisioner, digər aqreqatlar yığışdırılmalı. Bu şəhərin estetikliyi özünə qayıtmalıdır. Və dostlar, mən buradan xatırlayıram ki, tək YouTube vlog deyil, mənim və Dilqəmin öz Instagram səhifələri var, Telegram səhifələri var və onun məzmunu çox vaxt elə YouTube-la üst-üstə gəlmir deyə mən orada sırf paylaşmışam ki, süni intellektdə, bax bu küçələri gəlib çəkmişəm və süni intellektdə sizə göstərmişəm, dediyim kimi keçid olacaq. Həmin səhifələrə girib özünüz görəcəksiniz ki, məsələn, bu tarixi əraziləri necə gözəl eləmək olar. Məsələn, biz bugün fəxr eləmişik, bu yaxınlarda elə vlog çəkmişəm, dediyimiz bu Nizami küçəsi, Targov əraziləri, onun ətrafında olan yeni piyadalaşan küçələri, bəs bu küçələr heç də qat-qat onlardan geri qalmaya bilər. Sadəcə mənə görə bunları vizualizasiya eləmək lazımdır, insanlara göstərmək lazımdır ki, bəs bax bu cür yaxşı nümunələrlə biz şəhərə yeni nəfəs verə bilərik, bu küçələrə yeni nəfəs verə bilərik. Əlavə edeyim ki, bu küçələrin digər o Targova kimi tanıdığımız hansı ki turistlər də oldu, küçələrdən fərqli tərəfləri var. Bura relyefdə yerləşir, Nizami küçəsi və ətrafından fərqli olaraq. Burada biz o vloqda da, bu ərazilərdə olan vloqda qeyd etmişik. Burada yəni Nizami küçəsindən o ərazilərdən daha fərqli burada hekayələr var, daha fərqli, daha maraqlı, yəni binalar da var, hekayələr də var. Ona görə buranın yəni Nizami küçəsinin kopyasını da etməyə ehtiyac yoxdur. Necə ki biz danışırıq, Bakı ümumilikdə başqa şəhərlərin imitasiyası, kopyası olmamalıdır. Eynən də bu ərazilər özü belə Bakının digər ərazilərindən, hətta Bayır şəhərinin digər ərazilərindən həm relyefinə görə, digər bir çox xüsusiyyətlərinə görə fərqlənir. Amma bu formatda deyil. Biz yəni gəzərkən biz burada gərək belə deyim, dəbilqə falan geyinməliyik. Yəni biz indi burada hal-hazırda gəzirik, çox çətinlik çəkirik burada gəzərkən. Avtomobilin səsi, asfaltın istisi, həm atmosferi hiss edə bilmirik, həm binaların üzərindəki vizual kirlilik, səs kirliliyi burada hal-hazırda pik həddə olsa da biz bütün bu belə deyək, bu ərazinin estetikliyini, yəni görə bilmədiyimiz bütün minusları aradan qaldırsaq, əminliklə deyirəm ki, Bakının hətta elə bu hissələri, söhbət etdiyimiz bu hissələri Avropanın bir çox şəhərlərindən belə geri qalmayacaq, gəzməli, görməli, fəxr eləməli bir məkanlara çevirə biləcəyik biz bu əraziləri. Biz hal-hazırda Cəlil Məmmədquluzadə küçəsində yerləşən 2 nömrəli Vaqif Mustafazadə adlı 2 nömrəli musiqi incəsənət məktəbinin qarşısındayıq. Biz bunun bərpadan öncəki fotolarına baxsaq, binanın üzərində kommunikasiya xətləri, pəncərələri müxtəlif formatda, yəni çox belə qeyri-estetik bir bina idi bu bina zamanında, bərpadan öncə. Amma bu binanın bərpası bütün o mifləri dağıdır. Və biz bu binaya baxarkən, bu binanın fasadı, belə deyək, fon bina kimi zamanında Sovetlərdən öncə tikilmiş bu binadır, amma Sovetlər dönəmində artıq 1940-cı illərdən musiqi məktəbi kimi fəaliyyətə başlayır və Vaqif Mustafazadənin özü də məhz bu binada musiqi müəllimi kimi dərs edib. Biz bu binanın yaxından baxarkən sadə daş konstruksiyalı bina, fon bina kimi zamanında tikilsə də binanın üzərindəki bütün lazımsız, biz hər zaman danışdığımız vizual kirlilikdən təmizlənib ilk öncə. Binanın üzərində lövhə belə çox estetik şəkildə lövhə asılıb, üzərində olan musiqi açarları filan, yəni hər şey düşünülmüş şəkildə həll olunub binada və bina çox gözəl bərpa nümunəsi kimi bərpa olunub. Biz o binalara baxıb, hətta videoda yaxşı olar ki, sizlər də, yəni özünüz, övladlarınızla, yaxınlarınızla Bakının o Bayır şəhərində gəzərkən və bu bina ilə müqayisə edib baxa bilərsiniz ki, o ərazilər, o küçələr təkcə binalar deyil, yəni binaların pəncərələri, qapıları bərpa olunsa, vizual kirlilikdən təmizlənsə, necə gözəl, estetik biz bir şəhərə malik ola bilərik. Sadə bina nümunəsində, sadə fon bina kimi olan zamanında layihələndirilmiş bu binanın nümunəsinə baxa bilirik ki, şəhərimiz necə bir estetik bir binaya, belə deyək də, binanı biz şəhərimizə qazandıra bilmişik. Önəmli detallardan biri, yəni bərpa olunarkən siz fikir versək, hətta mən çox istəyərdim ki,
hər biriniz məhz bu binaya yaxınlaşasınız, yerində canlı olaraq görə bilərsiniz. Bina sadə Bakıya məxsus əhəng daşı dediyimiz, el arasında kubik daşı kimi tanınan sadəcə daşdan tikilir və görürsünüz, nə fasadına heç bir əlavə ağlay daşı kimi tanıdığımız əhəng daşı vurulmayıb bunun fasadına, heç bir belə deyək də imitasiya elementləri işlənməyib fasadda. Sadəcə daşın özü və tarixiliyi bilinərək bərpa olunub, yəni həmin o vizual kirliliklərdən təmizlənib və ən önəmli detal, biz təbii ki, onu da görürük ki, relyef olduğu kimi qalır və heç bir pilləkandan, pillədən söhbət getmir və ən önəmli detal, biz bu binanın yanından gəzərək biz bu binaya toxuna bilirik. Biz dəfələrlə vloqlarda qeyd etmişik ki, yəni binaya toxunuş nə qədər vacibdir. Biz bu binaya toxunarkən daşların üzərindəki məsamələri, binanın keçdiyi tarixi yolu görə bilirik. Klimatın, təbiətin binaya təsirlərini görə bilirik bu binada. Yaxşı nümunə, bu da sizə yəni ki, yaxşı nümunə. Dostlar, və həqiqətən tək memarlıq cəhətindən deyil, urbanistik cəhətdən də burada çox düzgün layihələr tətbiq olunub. Bunun ətrafı, birinci burada səki kifayət qədər, yəni geniş səkidir. Super geniş bir deməzdim, amma səki var, burada heç bir əlavə pillə yoxdur. Həmçinin yağış sularını yerin altına aparmaq üçün, bax bu belə truba, bu kanalizasiya gedir birbaşa olaraq yerin altına. Yəni burada yağış yağanda, bax yağışdan, yəni binadan gələn su, bax burada səkiyə dolmur, burada gölməçik olmur. Yəni belə detallara görə bura fikirləşilir. Eyni zamanda burada dibçəklər üçün xüsusi konstruksiyalar var. Yəni bura dibçək də qoymaq olar və bina bundan da gözəl ola bilər. Həmçinin Dilqəm dediyi kimi biz burada binaya toxunarkən şəhərə xarakterik olan materiallar, tarixən hansı materialdan istifadə olunub binalarda sadəcə bura gəzərkən, bax bu tarixə toxunarkən həqiqətən mən bir urbanist kimi böyük bir xoşbəxtlik hiss edirəm ki, həqiqətən Bakıda belə misallar var və mən hər zaman sizə göstərirəm, nə bilim Avropanın digər şəhərləri, digər ölkələri artıq Bakıda belə bir misallar var. Yaxşı ki, biz bunu çəkdi, göstərdik və həqiqətən böyük fəxrlə mən deyirəm ki, Bakıda belə bərpa nümunələri var. Bu çox əla bir nümunə oldu bu bizim vlog üçün. Bərpa tək fasadı dəyişmək deyil, ümumiyyətlə tarixi başqa cürdə qorumaq olar və burada biz hal-hazırda Füzuli küçəsindəyik və burada Hacınskinin evidir, indi birazdan Dilqəm bu haqda danışar. Hacınskinin evini 10 metr arxaya salırlar, səhv eləmirəmsə 10 metr, orada xüsusi lövhə də var və bu bir nümunədir ki, Bakıda hətta o vaxt 10 il, 15 il bundan əvvəl bax bunu düşünüblər. Bir nümunə kimi həqiqətən biz binanı qorumaq üçün hətta onu arxaya da çəkə bilərik və belə presedentlər var. Bax burada Kubinkanın ərazisində tarixi binaların saxlanılması, qorunması bəli yaxşı bir nümunədir, amma bax bu magistral yol, qış parkı böyük bir parkla buranın heç bir əlaqəsi olmadığına görə həmçinin burada tarixi mühit atmosferanı biz təəssüf olsun ki, qoruya bilmədik. İsa bəy Hacınskinin Bakıda bir çox mülkləri var. Qız Qalasının yanında yerləşən mülk, xoreografiya məktəbinin yanında. Ümumiyyətlə, İsa bəy Hacınskinin Bakıda bir çox mülkləri vardı. Bu da o mülklərdən biri idi və bu qış parkı tikilərkən çox az saylı və yeganə nümunələrdən olan, hansı ki, xoşbəxtlikdən bina sökülmədi. Bina yola mane olduğu üçün, yəni layihəyə əsasən yola mane olduğu üçün 10 metr 50 santimetr arxaya sürüşdürüldü. Amma təəssüf ilə qeyd edeyim ki, binanın ümumiyyətlə reyslər vasitəsilə sürüşdürülməsi dünyada belə nümunələr var, az deyil, hətta yönünün dəyişdirməsi belə olur. Bu da o nümunələrdən biridir, yaxşı nümunədir, amma binaya xeyli xərc çəkib, binanı sürüşdürüb, amma binanın fasadını, belə deyək, binanın fasadının üzərində olan elementlərə müdaxilələr olunaraq, el arasında deyilən kimi, yəni laqonda daşı ilə bütün binanın xarakterik elementləri demək olar ki, dəyişdirilərək, maskaronlar üzərində olan, binanın üzərində olan maskaronlara müdaxilələr edilərək, detallara müdaxilələr olunub, indi o detalları da göstərərik. Yəni bina sanki yeni bir bina xarakteri, yeni bir bina nümunəsi kimi görsənir. Həmçinin bu binanın erkerində çox gözəl taxta pəncərələr var idi. İndi biz o köhnə fotolarda təqdim edərik izləyicilərə. Bina yaxşı hal kimi arxaya sürüşdürülsə də 10 metr 50 santimetr, amma binanın fasadının belə deyək, bərpasını bərpa adlandırmaq olmaz.
Çünki binanın nə taxta pəncərələri, binanın nə fasad elementləri qorunub saxlanıla bilmədi. Bakıda belə nümunələr var. Səadət Sarayı nümunəsi, digər İsmailiyyə binasında olan xeyli maskaronlar var ki, Bakıda, bina üzərində maskaronlar. Biz onlara baxsaq necə estetik, dövrünün, belə deyək, bənnalarının, dövrünün ustalarının, dövrünün dülgərlərinin taxta işləmələri filan olduğu kimi saxlanıb qorunan nümunələr var. Bu binanın da əgər 10 metr 50 santimetr arxaya sürüşdürülürdüsə, xeyli bu binanın sürüşdürülməsinə belə deyək, pul ayrılırdısa, deməli bu bina da ki, təbii ki, peşəkar şəkildə bərpa olunmalıydı. Amma biz bu ərazidə bu evdən də memarlıq olaraq da, tarix olaraq da daha dəyərli binalar itirdik təəssüf ki, bu ərazilərdə qış parkı tikilərkən. Biz o binaları da təqdim edərik və hansı memarların, necə memarların əsərlərinin, Mehmandarovlar kimi insanların, şəxsiyyətlərin mülkləri bu ərazilərdə var idi. Yəni təkcə Hacınskinin evi deyildi. Bu ərazidə xeyli onlarca binalar, hansı ki tarixi, memarlıq dəyəri olan binalar təəssüf ki itirildi. Bu sadəcə bir nümunədir. Dediyimiz kimi bu binanın da yaxşı və pis tərəfləri də var. Onları da biz qeyd etdik. Ümid edirəm ki, gələcək Bakını, olan qalan Bakını biz bu formatda yox, qoruyub, saxlayıb, yaxşı nümunələr timsalında bərpa edib biz saxlaya biləcəyik. Biz hal-hazırda Azərbaycan Dövlət Akademik Milli Dram Teatrının qarşısındayıq. Bəlkə də bir çoxları çox güman ki, xatırlayır. Əvvəl burada bir dairə var idi, bir meydan var idi, meydan atmosferi var idi. Amma təəssüf ki, bu indi hal-hazırda o meydan atmosferi yoxdur burada. Çünki biz Qış Parkı vloqunda qeyd etmişik bütün bu detalları. Nəyə görə bu ərazi 5 mərtəbə adlanır? Çünki Azərbaycanda Sovet Sosialist Respublikası təsis olunduqdan sonra ilk bu ərazidə tikilən ilk, yəni ümumiyyətlə Bakıda tikilən ilk konstruktivist binalardan idi qarşısına dayandığımız bu bina və çox nümunəvi konstruktivist stildə tikilmiş, üslubda tikilmiş bir bina idi. Hansı ki, dövrünün təxminən 100 il bundan öncənin ən progressiv, ən nümunəvi memarlıq üslubu, yəni memarlıqda bir inqilab sayılırdı həmin stiliskanın özü, üslubun özü və bu binanı təəssüf ki, sonradan Bakının, belə deyək, Bakıda gedən təmir prosesi zamanı binaya belə, yəni yalançı, imitativ belə bir günbəzlər qoyuldu. Binanın fasadı, belə deyək, Bakıya məxsus olsa da əhəngdaş, amma bu binanın xarakterinə uyğun deyildi. Biz binanın köhnə fotolarını təqdim edərik. Baxın, həmin dövrdə, yəni 100 ilə yaxın bir dövrdən söhbət gedir. Yəni yaxşı hal, sadəcə burada sevindirici hal o ola bilər ki, bina sökülməyib. Yəni binanı yenə də təbii ki, bunun üçün bir xeyli büdcə lazımdır. Amma yenə də gələcəkdə bu işləri yenə də görmək olar. Binada ciddi, hətta konstruktiv bərpa işləri aparmaq olar. Binanın ilkin atmosferini, binanın ilkin memarlıq üslubunu özünə qaytararaq. Çünki bu ərazi 5 mərtəbə adlanır. Bu ərazinin bir hekayəsi var və o 5 mərtəbə adlanan binanı da öz üslubunda, öz xarakterində yenidən bərpa edib, yenidən öz, belə deyək, öz görkəmini özünə qaytarmaq, Bakının, bax bu cür biz Bakının simasını zaman-zaman zərgər dəqiqliyi ilə bunu işləyib, Bakının simasını, atmosferini, bizdən küsmüş ruhunu biz özünə qaytara bilərik və inanıram da, ümid edirəm, inanıram ki, biz bunu edə biləcəyik. Dostlar, bu videoda əsasən yaxşı təmir və bərpa nümunələrini göstərir, amma bu binadan yan keçə bilmədi. Bu opera studiyanın binasıdır. İndi Dilgən bu haqda biraz ətraflı danışar. Burada başqa məsələni vurğulamaq istəyirəm. Hətta memar olmasaz belə və bəlkə də Bakının, nə bilim, 90-cı illərini xatırlayırsınızsa, biraz gənc nəsil bunu xatırlamaz. Amma burada bu binada, burada arkalar var idi. Bax, bu bina haqqında indi memarlıq dövründən danışar, memarlıq üslubundan danışar. Amma burada arka var idi.
Bax belə passaj deyilən bir şey var. Arkalar var idi və burada belə kölgə ilə gedib digər küçəyə çıxa bilirdiniz və eyni zamanda burada səki də var idi. Bax indi bu səki, orada qabaqda restoran var. O restoran bu səkini tam olaraq zəbt eləyib və məcbursuz bax burada düzdür qəşəng kölgəli bir küçədir, amma burada səki demək olar ki, yoxdur. Və burada yolla hərəkət etməlisiniz. Ya da ki, yol küçənin digər hissəsindən tam olaraq burada səki zəbt olunub. Biz qeyd edirik ki, həmişə hər bir bina öz dövrünün xarakterini bildirməlidir. Onu elə düz bunun opera studiyasının hal-hazırda qarşısındayıq biz. Tam onun yanında, arxasında Bakı Musiqi Akademiyası, yəni konservatoriya kimi tanıdığımız Bakı Musiqi Akademiyası yerləşir. Həmin bina da yenə Stalin dövrünə xarakterik binadır. Bina modernist bir memarlıqda layihələndirilmişdir, yenə Mikayıl Hüseynov tərəfindən. Binanın biz köhnə fotolarını təqdim edərik. İstər interyerində, istər fasadında təbii materiallardan istifadə olmaqla yanaşı biz həmişə qeyd etdiyimiz biz bina ilə kontaktda ola bilirdik. Bina ilə kontaktda olarkən təbii materiallara toxuna bilirdik və ən maraqlı detallardan baxmayaraq ki, bina belə deyək 83-cü ildə layihələndirilmiş və öz dövrünün belə deyək progressiv memarlığını özündə əks elətdirirdi. Bütün bununla yanaşı Bakı hər zaman biz vloqlarda qeyd edirik. Şərq şəhəridir, Bakı cənub şəhəridir və Bakının istər orta əsrlərdən gəlmiş, istər imperiya dövründə, istər digər illərində Bakıya xarakterik balkon memarlığı, pasaj və bu binanın birinci mərtəbəsində də çox geniş arkalarla çox geniş bir pasaj düşünmüşdü Mikayıl Hüseynov. Yəni bu binada yenə də modernist bir bina olsa da Bakıya məxsusluğu özündə göstərirdi, Bakıya məxsusluğu bildirirdi. Amma təəssüf ki, bina yəni 2000-ci illərin əvvəllərində təxminən 2008-2009-cu illərdə xatırladığım qədər bərpa yox, buna Euro təmir adı vermək olar. Binanın bütün özünə məxsusluğu, xarakteri yox oldu və onu belə bir Ali Capone, yəni heç bir bizə emosiya bəxş etməyən belə bir fasadla əvəzləndi və bina təmir olunarkən binanın o özünə məxsus xarakterik pasajları da ləğv olundu. Binanın fasadında olan həmin o daş lövhələr, travertindən olan yəni daş da yoxa çıxdı. Onu əvəzləyən bəli şüşə bir detallar var idi. Amma o şüşə detallar şəffaf şüşə ilə əvəzlədi. Belə bir, hansı ki biz qeyd elədik, Bakı cənub şəhəridir. Bakıda belə bir qara şüşəli binaların olması qəbul edilməzdi əslində Bakının klimatına görə. Yəni Bakıya məxsus olmayan, belə deyək, lazımsız, zövqsüz bir bina ilə əvəzləndi, çox təəssüflər olsun. Və Bakı öz simasından təəssüf ki, o özünə xarakterik binanı yoxa çıxdı. Amma yaxşı hal odur ki, binanın fasadında tuncdan işlənmiş barelyeflər var idi. O barelyeflər hal-hazırda digər Bakı Musiqi Akademiyasının fasadına köçürüldü. Hansı ki, o binaya heç yaraşmır o barelyeflər. Çünki o barelyeflər məhz bu binaya xarakterik bir barelyeflər idi. Amma yaxşı hal kimi o barelyeflər saxlanılıb. Gələcəkdə düşünürəm ki, opera studiyası yenidən öz ilkin memarlıq üslubunda məhz bərpa etmək olar. Öz simasını özünə yenidən qazandırmaq olar. Yəni, yaxşı hal kimi bina yerindədir, bina sökülməyib. Ümid edirik ki, nəinki sökülməyib, bina yenidən öz simasını özünə qaytaracaq. Biz hal-hazırda Zərifə Əliyeva küçəsində yerləşən Dinamo Otelin qarşısındayıq. Dinamo Otel dövrünün 30-cu illərin çox yaxşı konstruktivizm nümunələrindəndir və Dinamo Otel zamanında elə Dinamo İdman Mərkəzi kimi layihələndirilmişdi və İdman Mərkəzi kimi də fəaliyyət göstərirdi. Bu binanın müəllifləri, memarı Konstantin Sençixin, hansı ki Bakı və Gusman, hansı ki Konstantin Sençixin Bakının Le Corbusier-si də adlandırılırdı zamanında. Təxminən 100 illik bir binadır, konstruktivizm dövrünün binası və bu bina da artıq tarixi abidədir və tarixi abidə statusuna malik olmalıdır da. Bərpa deyərkən təkcə
orta əsrlərin binalarının bərpasından söhbət getmir. Elə Bakı kontekstində baxsaq, Bakıda hər dövrün, bir çox memarlıq dövrünün nümunələri var. Konstruktivizm dövrünün də istər 30-cu illərdə, istər 60-70-ci illərdən sonra Bakıda çox yaxşı nümunələri olub və hələ də var. Onlardan da biri bu qarşısında dayandığımız Dinamo Oteldir. Biz indi köhnə arxiv fotolarda təqdim edərik. Bəli, yəni binanın fasadına çox cüzi, yəni ümumiyyətlə demək olar ki, müdaxilələr olunmuyub. Yəni binanı yaxşı bərpa nümunəsi saymaq olar. Burada fransız memarlar, türk memarlar və yerli podratçılar iştirak edib, istər interyerində, istər fasadında da həm də yerli mütəxəssislər iştirak edib və ortaya doğrudan da yaxşı bir nümunə çıxıb. Biz qeyd etdiyimiz Bakının rəngarəngliyi və müxtəlifliyi. Dinamo Otel nümunəsi çox gözəl konstruktivizm nümunəsidir. Bakının ən yaxşı, yəni mənim üçün ilk beşlikdə olan ən yaxşı konstruktivizm nümunələrindəndir. Çox yaxşı da bərpa olunub. Digər tərəfdə isə buna diaqonal olan Şəhriyar Mədəniyyət evi, hansı ki onun yerində 20-ci əsrin əvvəllərində Bakıda Katolik kilsəsi tikildi və biz onun tarixi fotolarını da təqdim edərik. Bakının yox, Cənubi Qafqazın ən böyük pravoslav kilsəsi də hətta Bakıda yerləşirdi, amma katoliklər öz iyanələrindən, sonradan bu iyanələrə hətta müsəlmanlar da qoşulmuşdu və bu ərazidə məhz Bakının deyərdim ki, bəlkə də ən möhtəşəm, bugün yerində qalsaydı ən möhtəşəm binalarından biri ola bilərdi. Burada Katolik kilsə tikildi və təəssüf ki, Stalin siyasəti, dinlərə qarşı olan, ideologiyalara qarşı olan siyasətin nəticəsində 1936-cı ildə eyni Bibi Heybət məscidi kimi, Aleksandr Nevski kilsəsi kimi, digər dini abidələr kimi bu bina da sökülərək məhz Stalinin ideologiyasına, dövrünün Stalinski ampir dediyimiz bir artıq memarlıq formatına uyğun bu cür mədəniyyət evi tikilmişdi. Hal-hazırda bu Şəhriyar adına mədəniyyət evidir. Yəni, bütün bunlar Bakının keçdiyi tarixi proseslər, tarixi yoldur. Biz sadəcə bir skverdə, yol kəsişməsində bir neçə müxtəlif dövrlərin, yəni Rusiya İmperiyası dövründə, dönəmində tikilmiş təhsil müəssisəsi, daha sonralar Azərbaycan Xalq Cümhuriyyəti dövründə bu bina məhz ilk təsis olunmuş, Azərbaycanın ilk təsis olunmuş universiteti olan Bakı Dövlət Universitetinin binası kimi fəaliyyət göstərmişdi. Digər tərəfdə Stalin dövrünə xas memarlığı görə bilirik. Baxmayaraq ki, onun yerində də dediyimiz kimi Katolik kilsə vardı və arxamızda 30-cu illərin, yəni ən yaxşı konstruktivizm nümunələrindən olan Dinamo Oteli, digər tərəfdə də yenə düzdür, zamanında o digər tərəfdəki binada 2 mərtəbəli bina olmuşdu. Sonradan bilir ki, Stalin dövründə bu mənzil fondunu artırmaq üçün bir çox tarixi binalara əlavə mərtəbələr artırılmışdı. O binada gördüyümüz, yəni İmperiya dövründə tikilən, Rusiya İmperiyası dövründə tikilən yaşayış evlərindən bir nümunədir. Yəni sadəcə bir yol kəsişməsində, bir skverdə bir neçə dövrlərin biz həmin ideologiyaların memarlığa təsirindən biz çox danışırıq. Bu real nümunədir. Anar vloqu məhz bu videonu Səadət Sarayının tam qarşısından başladı. Səadət Sarayı çox gözəl nümunədir, yaxşı bərpa nümunəsidir. Bu dəfə mən sözü məhz Səadət Sarayının qarşısında mən bitirməli olacağım. Səadət Sarayı çox gözəl nümunə olmaqla yanaşı bu binada necə ki Muxtarov zamanında öz həyat yoldaşına bu sarayı tikib, yəni ona belə deyək də, onun sevgisini məhz göstərmişdi bu cür gözəl memarlıq əsəri ilə. Eynən bugün də bu binada yüzlərcə, minlərcə insan ailə həyatı qurur, sevgi, xoşbəxtlik bəxş edən bir saraydır. Mən çox istərdim ki, son sözü bu cümlələrlə bitirim. Biz gəlin Bakının hər küçəsini
memarlıq tarixi dəyəri olan, yəni Bakıda çox onlarca yaxşı nümunələr var. Gəlin Bakının bu tarixi məhəllələrini, Bayır şəhərini doğrudan da qoruyaq, bərpa edək. Məsələn, bu saray nümunəsində gələcək nəsillərə sevgi bəxş edən bir şəhərə çevirək Bakını. Çox xahiş edirəm hər birinizdən Bakının tarixinə, memarlıq simasına, keçdiyi yola, Bakının hekayələrinə laqeyd qalmayaq. Hər birimiz bu şəhərin qorunmasında maraqlı olmalıyıq. Qoruyaq, saxlayaq, gələcək nəsillərə çatdıra bilək. Sağollaşırıq sizlə. Hələlik gələn görüşlərə dək.